Aha. Demek beni başlıyor. Biz geçen defa home tabını tamamıyla öğrendiği, bitirdiği home tabına bağlı hiçbir sorumuz kalmadı. Daha sonra en zamanda hoş home tabını bitirdi. Şimdi geride kalan diğer tablar. Onlara da bugün bakacağız. O kadar da çetinlik yoktu. Çoklarını Word'de, Excel'de öğrendiklerimizdi. Ve bildiğimiz şeylerdi. Ona göre de çok derine gitmeye ihtiyacı yok. Yani yüzden geçecek bildiğin şeyler olan yerler tabii ki. Bir de sual olsa sorunuzu verirsiniz. Demeli birinci başlık insert tabuna. Insert tabunda demeli birinci tables denk grubu geldi. Tables denk grubunda gördüğünüz gibi table. Yani cadvel çekicide ilk növbede ben table'a girerek buradan artık gösterir ki burada da yani harda olacak bizim cadvelimiz. Burada gösterir D halasındadır ve burada da eğimine yazık ki D2 halası. Ve okey edirəm. Burada artık bir tane cadvel yarandı. Kenarına gelirim. Bakın bu üstte gel işareti yok. Bu çetme işareti olanda mouse'un sol düğmesini klikliyorum ve çekirəm. Gördüğünüz gibi. Sonra bir de mouse'un sol düğmesini klikleyip çekiyorum aşağıya doğru, sağa doğru. Fark yok da artık hansı boyutta istiyorumsa. Bunu eleyebilirim. Ve bunu demeli cədvəl işleyende diğerlerinde olduğu gibi burada da dizayn bölmesi açılır. Dizayn bölmesinde etraflı keçmişik ki burada neler var, neler eləmək. Buradan stilini değişmeli, hava da görüntü de yani rengini değişir. Buradan new table style, buradan clear yani silirik. Rengini değişir ki benim rengim değişmiş. Aha bu tür demeli rengim değişebilirim. Yani bu da bize imkan veriyor ki cadvalin içinde işleyelim. Burada cadvalin içinde o kadar da ferahlı bir şeyler yoktu. Yani yazmak yazacağız. Belirtmenin cadvalden o kadar da gayri bir şeyler etmiyor. Ona göre de cadvalin üstünde çok durmaya ihtiyacı yoktu. Bildiğiniz cadvalde yani. Devam edelim. Cadvalin insert tabındaydık. Böyle geçer illustration. Illustration'da bilirsiniz şekil, forma veya da smart art elave etme olur, screenshot elave etme olur. Bu buradan kesiliği elave edelim. Bunu da diğerlerine kesmişi bilirik. Yine de gösteririm. Yine diğer ofis programlarında olduğu gibi burada da format bölmesi açılır. Şeklin üzerinde şekle stil vermek, hansı formada dayansın veya da şeklin rengini değişme olur, tümleştirme, açıklama. Daha sonra buradan formalar vermek, hansı formada dayansın, şekil kimi, olsun elmen seçimi falan da elmen, ucuzda resim kimi, seçilik kimi. Daha sonra şekli silebilirim, sonra şekli başka bir şekilde değişebilirim, sırf edilirim, atrof şekli, buradan şeklin etrafının rengini, kenarların rengini değişebilirim. Böyle. Daha sonra bunlar bildiğimiz şeylerdi. Buradan şekli kesilir, buradan en uzunluğunun ne kadar olmasını qeyd edilir. Bildiğimiz gibi bring forward arxada dayansın, önde dayansın. Yani bundan başka şekil varsa veya da bundan başka demek ne dedim? Bundan başka şekil varsa veya da bundan başka bir cədvəl varsa hal-hazırda bu cədvəldən öndədir. Gördüğünüz gibi cədvəl öndədir. Bunu da bilirik keçmişi arxaya əvvələ qabağa arxaya ata bilirik. Aha şekil belə sonra illustration'dan devam edelim. Yani shape de biliriz.
şeklinde formalar saniye. Heh. Şekilden de hansı şey formalar hansı bir formalar beləz, yine format bölmesi atılır, yine eyni qaydada buradan başkasından əvəz edə bilirik, edit şey, yani şey üstünde uzatmaq, qısaltmaq. Bunun için de buradan rəngini dəyişebiliriz, kənarların rəngi, forması, özü içinin rəngi, veya da effektini, içine yazılacak metin vs. Buradan da yine gördüğünüz gibi baxaq görək. Bu indi var üstünde deyə buradan altına keçirebiliriz, üstüne keçirebiliriz. Keçdim altına, aha gördüğünüz gibi altına keçirebiliriz, üstündeydi. Yani bunlar bildiğimiz şeylerdi. Sadece üzden tekrar demek istiyorum ki yadınızda olsun. Smart artta bir ölçüde cədvəl var. Yani bunu göstermeyeceğim çünkü chart bölmesinde etraflı izah edeceğim. Ama buna ihtiyaç yoktu hala ki. Aha. Keçirik chart bölmesine. Demek burada bize lazım oldu bu element grubunda. Demek bazı grafikler var. Hansı ki burada column. Yani hattı grafikler, sütunlu grafiklerdi. Bakın gördüğünüz gibi. Burada belə sütunlu grafikler var. Daha sonra daha sonra belə xətti grafikler var. Sadece xətlərdən ibarət olan. Sonra burada bu var. Yəni bölmələr, dairəvi, yəni tur zolaqlı və s. belə. İndi biz onlardan istifadə etmək üçün əvvəla aha. Biz dediğim gibi cədvəl istifadə etmək istəyirsə, məncə bunları silə bilərik də ehtiyac yoxdur. Bu qalsın kənarda. Deməli, biz bunlardan birindən istifadə etmək istəyiriksə, yəni 11 tane diagram var burada. Bunların hər hansı birinə istifadə etmək istəyirik, əvvəlcə cədvəli içini doldurmalıyıq. Yəni, misal üçün insanların adları, misal üçün ölkələr, ölkənin paytaxtı, nə bilim, ondan sonra nə etmək olar? Əhalinin sayı və s. Yəni bunu yazdıqdan sonra diagram quracaq və baxacaq. İndi ona görə mən burada diagram qursam, bir iki dənə bildiyim ölkədən yazım. Əhalisinin sayını bilmirəm, sadəcə ümumi olaraq yazacağım. Bu arada maraqlı gələn varsa, dəqiq bilmək istəyən varsa girsin, baxsın, əhalinin sayına elə yazın. Mən sadəcə şey olsun deyə yazın. Türkiyə paytaxtı Ankara'da düz bilirəm. Ben ağzıma bunları düz edəcəm. Müəllim, olar bir sual vereyim. Buyurun. Bəs indi biz bu cədvəli yəni sıraladıq da column 1, column 2 yerlərinə məsələn ölkə, Azərbaycan yuxarısı sütunda olan ölkə, digərinə paytaxt, nə bilim əhali sayı, iqlimi falan yazmaq olur? Olur. Olurmuş. Olur, yazarım. Sadəcə maraqlıyım, çox sağ olun. Yazmaya da bilirsiniz. Yazarım. Problem değil. Ha, bunlar da 4 tane ülke var. Kaç olmuş var? Ukrayna var. Sağ olsun Almanya yazar. Dur. Almanya.
Macaristan. Bence kifayet değil ona bak sen tutmayın en azından başa düşmemişsin. Buraya bak temelde böyle şeyler var. Kim sesi değildi? Ben sadece tasdik ettim itibariyle yoktu bu kadar basit. Bunu da bildik ya buraya ölçüler var. Bugün təkcə mərkəz olduğuna görə bəlkə kim nə vaxt gəlsə qəbul edirəm. Çünki fikrim orada deyil. Azərbaycanda sesin özünə qayıdır mən. 10 milyona yaxın idi deyə əhalinin sayı Azərbaycanda. Yəni özümüzün şeylərə baxdım. 10 milyon. Bunda Türkçe. Benim Türkçe bunu da bulundum. Evet. 84 milyon yazdım. 1600. 1600. Azerbaycan'ın üzerinde. Almanya'nın baktım 81 milyon 802 bin. Meksika.
Biz burada 119 yazdı bakın. 124 Wikipedia'da 126 mı indi? 126 mı indi? Benim de Tahminim. Wikipedia'da 2018'e göre 130 mindi. Kalkırlar. Topalıdılar. 130 mindi. Değil yazmaya da bilər. Nefes rəqəm olsun. Nefes rəqəm olsun. Bizim işimizi görsün. Çok sağ olun bu arada. Aha. Gör bilə. Neyse bunu kurduk. İndi buna göre. Yani biz artık cədvəlimizi kurmuşuq deyə. Buradan işleyə bilərik. Mən yerə gəlir ki. Bir saniye baxın görün. En yaxşısı budur məncə. Ən çox istifadə olunan da elə Chrome-dur. Susmaya görə də bu diagram tipini istifadə olunur. Praktikada da ən geniş yayılmış diagram tipi Chrome, yəni sütunlu. Ona üçüncü seçilir. Yine bu pastayı önce seçtiler. Ha, bunun bir istedim var. Güzel değil. Buradan da başka formalar seçilir yani. Sadece rengine, bu rengini tüklüğüne göre yerleştirip ki daha tüm olan da yani açıktan tümde doğru böyle değil. Yine 10 dakikamız kalıp bitmeyene. Aha, burada gördüğünüz gibi tehdi orayı seçmişik diye müxtəlif tehdiler seçsək. Buradan müxtəlif rəhlər göstereceğim mənim ki, farklı rəhlərdədir. Buradan da formasını seçirəm ki, yazılar yazılsın kənarında. Burada baxın, o bayaqki 257 buradan daxil elədiyim. Aha, burada... baxın, burada daxil elədiyim adlara görə, rəqəmlərə görə. Bu mənə burada verib ki, hansıdır? 2 daxil edin budur, 5 daxil edin, 7 daxil edin. Bunları qeyd edin. Buradan da range-dir. Ondan sonra buradan üstə gəlib baxsaq. Tipin əlavə edəcək bura. Buradakı bu quick layout-daşlar buradadır. Tipin label. Aşağıda uca table yarandı. Bakın burada uca table yarandı. Buradan ikinci növbe, üçüncü ve qeyd edebilir ki hansılarda horizontal, vertical line hansını qeyd edebiliriz. Bu da tekstin. Yerlerde bunu deyim. Tam da size lazım olacak bir şeyler deyim. Aha, demek ki burada da dizayn format bölmesi açıldı. Gördüğünüz gibi buradan da tipini tekrardan değişme olur. Kenarlarından başka bir nevde koyma olur. Ne başka? Mesafir 3'te. Hücudur. Bu da axis titrlar aşağıda. Oradan
Yəni ki, bunun nə olduğunu yaza bilirik ki, bu nəyə aiddirsə belə deyil. Hə, bunun nəyə aid olduğunu yazdıq. Buradan yenə dəyişdiyimizə görə forması dəyişdi. Təbii ki, rəngi dəyişdi. Deməli, buradan da nədir? Qurt var ya. Sizin əvvəl baxmadığına görə ki, sizə nə deyəcəm, nə deyəcəm, ümumi baxaraq cavab verməyə çalışın. Gerek sizə nə deyəcəm, bir dəfə özüm baxın. Və biz burada, buradan işarə qoydum, bayaq ki, yazdım. Şişə yoxdum. Bunu bir yer qoymuşdum. Oldu bunun içində artıq, içində deməkdir, içində əlavə etdim. Alt-text-də bildiyimizdir, yenə nəsə yazacaq, sonra əlavə olunacaq. Mətnin text-də kənarına yazır. Buradan da yenə bundan misal üçün, bunun altında da hal-hazır dəşdə keçirə bilərik, gördüyünüz üçün. Bunlar bildiyimiz şeylərdir, üstündə çox durmuruq. Bunu burca bilərik, təkrar sizə izah edəcəm, indi dərs bitəcək deyə üstündə çox durmaq istəmirəm ki, yarım çox qalacaq sözlərim. Ona görə bu aslında təkrar bir də sizə izah verəcəm. Daha sonra deməli, deməli speaker lines bölməsi var. Ondan danışın biraz sizə bura. Bura deməli nə üçündür? Bu lent qrupunda deməli burada deməli gələnlərin qiymətləri daha sürətli və çevik müqayisə oluna bilir. Misal üçün burada F18 hal-hazırda F18 dəyəri bura qaldırıb da gördüyünüz üçün belədir, yəni ardıcılığı biz də bunu seçdik. Sağ üçün gəndi bura, bunun içinə gəndi burda qalırsan ütləşim. Gəldi, tutdum bura. Üzərinə belə-belə düşdü, yəni bu formada düşdü. İndi biz onu düzəldib. Gəldi, buradan əzələnir. Önümdən qeydənədir. Bunun burada da bunun qeydənədir. Yüksək nöqtə, alçaq nöqtə, yəni ən yüksək nöqtə hansı onu göstərsin, ən alçaq nöqtə hansı onu göstərsin. Bunları təyin edir. Bu formada da formaları göstərmişsə, burada sizə də görürsünüz yəqin ki. Daha sonra bu elə bir ki, gözüm. Hə, işte yalnız qalbimi bitəcək dərs. Sonra mən rahat-rahat danışacağım. Ürəkdə olsun. Page layout-dan danışmış sizə. İndiyiniz şeylərdir. Burada hamısı.
page layout da ən vacib page setupdur. Page layout deməli tabının page setup element qrupundan başlayır. Və bildiyiniz kimi burada kənarlarından nə qədər məsafə qalsın onu göstərir. Bu orientation və yaxud da orientation-dan təyin edilir ki, bu portrait olsun, yoxsa landscape, yəni portrait olsun, yoxsa album formu, yoxsa adət formu formu qeyd edirik. Sonraki size-dan hal-hazırda sadələmiz vərəqin ölçülərini qeyd edirik. Yəni çap olunanda da burada qeyd edirik ölçülərdə. Deməli, çap olur. Breaks də bildiyiniz kimi səhifəni bölür, kəsdiyi yeri silir və yaxud da səhifəni kəsir. Daha sonra davam edirik. Print titles-dan danışırsınız. Bu da deməli nədir? Çap eləyəcəyimiz səhifədən gedir burada söhbət. Hal-hazırda landscape, yəni hansı formada çap eləyəcək portret, yoxsa AD formasında, yoxsa başqa digər albomun formasında onu qeyd edirik. Burdan normal ölçü hal-hazırda 1-dir deyə burdan hansı tərəfdə çıxacaq onu qeyd elədik. AD formasında çıxardırıq. Onun görə də AD formasındadır. Bu da deməli printerin bu da deməli çap keyfiyyətidir. Yəni çap quruluşuna uyğun çap olunacaq, çapın keyfiyyətini təyin edir. Daha sonra first page number, yəni birinci səhifənin nömrəsi avtomatik olaraq qeyd olunur ya da bura götürüb birinci səhifənin, yəni hansı səhifədən başlayacaq, onun nömrəsini qeyd edilir. Və print edəcəyik sonunda təbii ki. İndi margins bölməsində danışalım. Deməli, margins bölməsində vərəqin kənar boşluqları deməli, təyin olunur. Baxın, burada gördüyünüz kimi ortada şey, yəni sadəcə mənə mənim üçün sadəcə buranı çıxardacaq da, yəni sadəcə bunu çıxardacaq. O da onu göstərir mənə ki, hal-hazırda həmin yer çıxaracaq yuxarıdan, sağdan, soldan, aşağıdan və kənarlarına, header and footer bölməsində nə qədər yer qalsın. Buradan da ki, mərkəzləmə horizontal olsun, gördüyünüz kimi ya da vertikal formada mərkəzləmək göstərir mənə. Yəni vertikalca kənardan belə horizontaldakı şəkildə də gördüyünüz kimi ortaya gəlir. Hidrant footer-da bilirik də vərəqin ya başına ya da sonuna yer qoyur. Həmin bu yerlər və həmin yerlərə nəsə yazmaq istəyirsə, deməli onları qeyd edirik. Daha sonra yəni bunu da dedik. Bu keçmiş shift bölməsinə. Shift bölməsində də ki, demək ki, burada